Türkiye'nin Malatya şehrinin Pütürge rayonunda 4.3 magnitudalı zelzələ baş verib. RTV Türkiye kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bu barədə ölkənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Yeraltı təkanların ocağı 7.5 kilometr dərinliyidə olub. Təbiət hadisəsi Bakı vaxtı ilə 04:39-da qeydə alınıb. Tələfat və dağıntı barədə məlumat verilməyib. Bildirilir ki, təkanlar şəhərdən kənarda da hiss olunub.